sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbəri izləyirsiniz. Əvvəlcə anonslarımızı izləyək. Prezident İlham Əliyev Füzuli şəhərinə köçmüş sakinlərlə görüşdü. Bugün o gündür. Füzuli şəhər gününü qeyd edir. Meşəli soyqırımını törətməkdə ittiham edilən Vaqif Xaçatryan məhkəmə qarşısında. Ona ən ağır cəzanın verilməsi tələb olunur. Yaxın şərqdə gərginlik artır. ASTV Xəbər komandası dünyanın ən qaynar nöqtəsindən son məlumatları verəcək. Bir kəmər, bir yol. Pekində 100-dən çox ölkənin iştirak etdiyi beynəlxalq forumda hansı müzakirələr aparılır? Təfərrüatlar ASTV Xəbərin birbaşa bağlantısında. Suqovşan tezliklə turistləri qəbul edəcək. Bu cür istirahət mərkəzlərinin açılışı təkrarsız təbiəti olan qədim Qarabağ torpaqlarının tezliklə Azərbaycanın əsas turizm zonalarından birinə çevriləcəyinə əminlik yaradır. Suqovşandan reportajımız var. Bakı-Quba Rusiya ilə dövlət sərhədi avtomobil yolunun yeni hissəsi üçün tariflər müəyyənləşdi. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev bugün Füzuli şəhəri günündə Füzuli şəhərinə köçmüş sakinlər və rayon ictimaiyyətinin nümayəndələri ilə görüşüb. İlin payızına da işğal altında olan rayonlarımızın işğal günlərini böyük hüzünlə qeyd edirdik. 44 günlük vətən müharibəsi isə bizi bu hüzündən xilas etdi. Artıq təqvimdə şəhər və rayonlarımızın işğaldan azad olunma günləri var və bugün Füzulidə şəhər günü bayram abu havasıdır. Təbrik edirəm cənab. Sağ ol. Var ola bilərsiniz. Allah şükür ki Füzulidə də görüşə bildik. Təşəkkür edirəm. Hoş gördük sizi. Sağ ol. Salam. Hoş gəlmisiniz. Siz də hoş gəlmisiniz. Təbrik edirəm. Sağ ol. Təşəkkür edirəm. Sağ ol. Sağ ol. Hoş gəlmisiniz. Qürurumuz, qürurumuz. Salam. Salam cənab prezident. Hoş geldiniz. Sağ ol. Silah basın. Tamam. Necə də gözəl bir gündür. Siz mənə xoş gəlmişsiniz deyirsiniz. Mən deyirdim dəfələrlə, həm Füzulilərlə, həm digər rayonlardan olan keçmiş köçkünlərlə işğal dövründə deyirdim ki, gün gələcək, siz mənə xoş gəlmişsiniz deyəcəksiniz. Və bu gün gəldi. Və bugün Füzulidə bayram günüdür, şəhər günüdür və eyni zamanda Füzuli şəhərinin işğaldan azad olunmasının 3-cü il dönümüdür.
Bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Sizə can sağlığı arzulayıram. Arzu edirəm ki, Füzulidə, doğma vətəndə rahat yaşayasınız. Firavanlıq, rifah içində yaşayasınız. Şadam ki, gənc nəsildə, Füzulilərin gənc nəsili də öz doğma torpağına gəlməyə qərar verdi. Bu, doğrudan da böyük hadisədir. Çünki uşaqlar, yeni yetmələr, gənc nəsil bu torpaqları görmüblər. Onlar bu torpaqları ancaq sizin onlara danışdığınız məqamlardan elə bil ki, ürəklərində saxlamışdılar. Və bu, xalqımızın böyüklüyünü göstərir. Onu göstərir ki, biz öz doğma diyarımıza bağlı olan xalqıq. İşğal dövründə bəziləri, xüsusilə xaricdəki bəzi dairələr hesab edirlər ki, illər keçdikcə Azərbaycan xalqı öz torpaqlarını unudacaq. Gənc nəsil ümumiyyətcə tam başqa bir tərzdə tərbiyə alacaq. Globallaşan dünya haqqında bir çox fərziyyələr irəli sürülürdü. Ancaq o təhlilçilər və eyni zamanda siyasi müstəvidə olanlar bir şeyi anlaya bilməmişlər. Azərbaycan xalqının öz doğma diyarına nə qədər böyük sevgisi var, nə qədər biz doğma diyara bağlıyıq. Mənim yadımdadır, Füzulilərlə və digər rayonlardan olan keçmiş köçkünlərlə çox saylı görüşlərimdə, xüsusilə yeni şəhərçilərin açılışı tədbirlərində mən deyirdim ki, bu müvəqqəti yaşayış yeridir. Biz çalışırıq və çalışacaq ki, sizin yaşayış səviyyənizi yaxşılaşdıraq, həyatınızı müəyyən dərəcədə yüngülləşdirək. Ancaq bu, müvəqqəti yaşayış yeridir. Torpaqlar azad olunandan sonra Füzulidə, Ağdamda, Zəngilanda, Qubadlıda, Laçında, Kəlbəcərdə, Cəbrayılda, Şuşada daha gözəl evlər tikiləcək, daha gözəl şərait yaradılacaq. Bax, bugün gəldi, artıq bu gerçəkdir, bu reallıqdır. Bu Füzulinin yeni siması göz oxşuyur. Və onu da bildirməliyəm ki, bugün həm Füzulidə, həm bütün başqa şəhər və kəndlərimizdə həyata keçirilən layihələr, deyə bilərəm ki, dünya miqyasında şəhər salma prinsiplərinin yeni qaydalarını təsbit edir. Və bunu təkcə mən yox, bir çox beynəlxalq ekspertlər qeyd edir. Xüsusilə, bildiyiniz kimi, Azərbaycanda iki dəfə milli şəhər salma forumu keçirilmişdir. Ağdamda və Zəngilanda və orada bizim bütün layihələrimiz təqdim edilmişdir. Və beynəlxalq təşkilatlar bunu çox yüksək qiymətləndirirlər, çünki doğrudan da burada yaşayış üçün ən gözəl şərait yaradılır. Həm binaların daxili quruluşu, həm mənzillərin daxili dizaynı, həm mərtəbəllik prinsipi, binaların bir-birindən aralı olması, məsafə, hər şey gözlənilir. İnfrastruktur, yəni yaşamaq üçün, rahat yaşamaq üçün bütün şərait var. Və bütün bizim şəhərlərimiz, bax, Füzuli kimi olacaq. Çünki Füzulidə biz birinci şəhər salma layihəsini icra edirik. Düzdür. Laçınlar Füzulilərdən bir qədər tez öz doğma yurduna qayıtmışlar, amma Laçın şəhərində ermənilər qanunsuz məskunlaşma apardıqları üçün orada binaların bəziləri qalmışdır. Və biz o evləri sadəcə olaraq bərpa etdik, ən gözəl şərait yaradaraq və ancaq Laçının, deməli, əvvəlki şəhər salma mənzərəsi yerindədir. Burada isə tamamilə yenidən şəhər qurulur. Və
Füzuli'nin timsalında aynı zamanda bütün dünya, hatta bunu görmek istemeyenler, görürler ve görmelidirler ki Ermeni vahşiliği bak neden ibaret. Biz uzun iller Qarabağ dərdimizin həqiqətlərini dünya birliğinin diqqətinə çatdırmağa çalışanda bəziləri inanmırdı, elələri də var idi ki, inanmaq istəmirdi. Bizim əlimizdə o qədər də böyük sübutlar da yox idi. Biz bilirdik ki, hər şey dağıdılıb, viran qoyulub, ancaq bu dərəcədə hətta biz təsəvvür edə bilmirik. Çünki işğalçı dövlət heç kimi o vaxt bu bölgəyə buraxmırdı. Qadağan eləmişdi. Nə üçün? Çünki bura gələn hər bir insan görəcəkdi erməni vəhşiliyi nədən ibarətdir, onun təzahürləri hər yerdə görünür. Bunu mən dəfələrlə demişəm, indi bir çoxları bunu bilir, bir də demək istəyirəm. Füzuli azad olunanda bir salama bina tapa bilmədik ki, bayrağımızı qaldırıq. Bir hərbi hissədən başqa. Onun da həyətində, dirəkdə bayrağımızı ucaqdıq. Və bura ilk dəfə gələndə Allah hər bir Azərbaycanlı kimi adamın ürəyi ağrıyırdı. Məhtəl qalırdı, dəhşətə gəlirdi insan ki, bu dərəcədə düşmənçiliyin bu mənbəy nədir? Axı biz ermənilərə nə etmişdik? Biz onlarla yan bayan yaşamışdık. Onlar bizim çörəyimizi yeyib. Bizim hesabımıza onlar üçün şəhərlər, kəndlər qurulub. İnfrastruktur yaradılmışdı. Bütün bu görülən işlər Sovet dövründə hamısı Azərbaycan büdcəsi hesabına görülmüşdür. İnsanlara zülm etmək, onlara işgəncə vermək, Azərbaycan xalqına qarşı etnik təmizləmə aparmaq görünür. Onların ürəyində olan o qara ləkələr idi. Biz onu bilməmişik o vaxt. Bir növ sadəlöv olmuş. Ona görə mən deyirəm, biz heç vaxt işğalı, əzab əziyyəti unutmamalıyıq. Gənc nəsil də bunu bilməlidir. Bugün bu məktəbdə oxuyan uşaqlar da bunu bilməlidir. Bilməlidir hansı çətin sınaqlardan çıxıb bizim xalqımız, əyilməyib, sınmayıb, özünə inanıb, ordusuna inanıb və inanıb ki, bugün gələcək ki, biz burada durub sizlə bu bayram gününü qeyd edəcək. Füzuli indi tamamilə yenidən qurulur. Dünən burada olarkən bir neçə önəmli obyektin təməlini qoyduq. İki kəndin təməli qoyuldu, uşaq bağçası, idman kompleksi, yeni yaşayış məhəllələri, inzibati mərkəz. Yəni, aylar keçdikcə burada yaşayanların sayı da təbii ki artacaq. Mənə məlumat verildi dönən ki, 800-dən çox insan artıq yerləşib. İlin sonuna qədər haradasa 2000-ə yaxın insan yaşayacaqdır. Böyük qayıdış proqramımızın birinci mərhələsinin sonunda 2026-cı ilin sonunda 22 min insan Füzuli rayonunda yaşayacaq. Bütövlükdə isə Qarabağ və Şərqi Zəngəzurda 140 min insan yaşayacaq. Bu ən, yəni belə demək mümkünsə, minimal göstəricidir. Mən əminəm ki, bundan daha böyük sayda insanlar məskunlaşacaq. Çünki birinci, bizim buna gücümüz çatır, iradəmiz var. Böyük qayıdış proqramı qəbul edilib və uğurla icra edilir. Artıqlaması ilə icra edilir və əsas amil odur ki, bizim keçmiş köçkünlər səbirsizliklə o günləri gözləyir. Mən məsəl üçün uşaqlarla həm Zəngilanda, həm Laçında söhbət əsnasında maraqlanırdım. Yəni, Bakıda doğulmuş, böyümüş uşaq, böyük şəhərdə, şəhər, necə deyərlər, abhavasına öyrəşmiş uşaq yeniyetmə necə gəlib indi bir qədər uzaqda yerləşən şəhər kətdə necə yaşayır?
Ve görende ki onlar ürəkdən, ürəkdən deyirlər ki, büyük xoşbəxtlik. Yani budur. Yani bu, o cümlədən sizin, yani büyük nəslin tərbiyəsidir. Çünkü onlar evlerde bu tərbiyəni görüb, məktəblerde de bu tərbiyəni görüb. Ona göre məktəb ve ailə bizim bura qayıtmağımızın vacib amilidir. Çünkü koymadık ki gençler unutsun, koymadık ki Qarabağ mövzusu elə bil ki silinsin. Halbuki bunu bize aşılamak isteyen bir çox ölkələr, qüvvələr var. Yani barışmaq lazımdır, Ermənistanla əməkdaşlığa başlamaq lazımdır. Bir çoxları təkrarlayırdılar ki, münaqişənin hərbi həlli yoxdur. Biz göstərdik ki, var, var. Və göstərdik və bu yaxınlarda bir daha göstərdik. Bu mövzu bağlandı. Qarabağ münaqişəsi mövzusu bağlandı. Bir dəfəlik. Separatçıların kitabı bağlandı. Bir dəfəlik. Bu büyük xoşbəxtlikdir. İndi isə qalıb ki, burada insanlar rahat yaşasınlar. Onu da bildirməliyəm ki, biz bütün layihələri icra edərkən o cümlədən məşğulluq məsələlərinə də böyük diqqət yetiririk. Adəti dövlət qurumları bu məsələ ilə də bağlı ciddi addımlar atır ki, burada yerləşən insanların məşğulluq imkanları da olsun. Şəhərin özünə məxsus məşğulluq imkanları var. Əlbəttə ki, kəndlərdə yerləşən və yerləşəcək vətəndaşlar, onlar ənənəvi, yəni məşğulluqla məşğul olacaqlar. Dövlət isə öz tərəfindən onlara köməklik göstərəcək. Texnikası ilə, mal qarası ilə, bütün lazımı, deməli, vasitələrin onlara təqdim etməsi ilə, özünü məşğulluq proqramı icra ediləcək ki, burada həyat qaynasın və əminəm ki, müəyyən müddətdən sonra Qarabağ Azərbaycan iqtisadiyyatında təkən verici qüvvəyə çevriləcək. Çünki bizim iqtisadiyyatımızın bax, buradan qalxması ümumi inkişafa da böyük töhfə olacaqdır. Bugün bu bayram gününü qeyd edərkən, təbii ki, əziz şəhidlərimizin xatirəsinə hamımız bir daha öz dərin etirafımızı ifadə edirik. Mən iki gün əvvəl Xan kəndinin əsas mərkəzi meydanında xalqa müraciət edərkən demişdim ki, bu günə görə biz onlara borcluyuq. Bu həqiqətdir. Nə qədər dövlətin gücü olsa, nə qədər silahı olsa, nə qədər düzgün hərbi əməliyyatlar planlaşdırılsa da, qələbəni əldə edən əskərdir, zabitdir. O gedir. O sinəsini qabağa verir. O ölümə gedir. Və bayrağı da qaldıran odur. Onların qəhrəmanlığı heç vaxt silinməməlidir və silinməyəcək bizim yaddaşımızdan. Və bugün onların ruhu şaddır. Biz buradayıq. Siz buradasınız və nə qədər acı olsa da onların yaxınları üçün, doğmaları üçün bir təsəlli var. O da odur ki, onlar canlarını fəda edərək tarixi zəfər çalıb. Biz birinci Qarabağ müharibəsində 15 minə yaxın şəhid verdik. Amma torpaqlar da getdi. İndi hər bir həlak olan İnsan əvəz olunmazdır. Ancaq 2-ci Qarabağ müharibəsində əməliyyatlar elə planlaşdırılırdı ki, itkiləri minimuma indirir. Və buna da nail oldu. Biz hər zaman bir də demək istəyirəm ki, onlara borclu olmalıyıq. Gənc nəsildə daim bu ruhda tərbiyə almalıdır. Və onların qəhrəmanlığı unudulmazdır, misli bərabəri yoxdur ki, belə ağır coğrafi məkanda bu tarixi qələbəni qazanmaq, düşmən ki, bütün
yüksəkliləri götürmüşdü. Bak buradan istənilən istiqamətə gedəsən, görərsən ki, hər təpədə demək olar ki, onların postları, döyüş məntəqələri, bir neçə müdafiə xətti, tikanlı məftil və minalar. Bunu yarmaq, ateş altında qabağa getmək nə qədər böyük cəsarət tələbi. Bu, bəlkə də dünya hərbi tarixində olmayıb. Olubsa qoy bizə desinlər harada olub. Olmayıb. Bunu Azərbaycan xalqı göstərmişdir. Biz işğal dövründə elə gənc nəsil yetişdirdik ki, onlar vətən torpaq uğrunda ölümə getməyə hazır idi və ölümə də gedirdilər. Bir daha, əziz bacılar, qardaşlar, dostlar, təbrik edirəm. Bugün həm sevinçli, həm kədərli günüdür. Qızımın da gözyaşları da təbii ki, heç vaxt dayanmayacaq. Bunu biz bilməliyik. 10 il keçsə də, 20 il keçsə də. Hamımız gözyaşları tökmüşük və tökük. Təbrik edirəm can sağlığı, uşaqlara yaxşı baxın, yetişdirin, vətənpərvər olsunlar, vətənə bağlı olsunlar. Bizim qəhrəmanlar kimi şöhrətimizi göylərə qaldırın. Sağ olun. Allah sizi var eləsin. Allah sizi qorusun. Allah sizi qorusun. Allah sizi var eləsin. Bütün kəndlərə gedəcəyik. Allah qorusun. Rayonunun artıq 5-6 kəndinin təməli də qoyuldu. Ən əsası odur ki, cənab prezident Xankəndi, Xocalı, Xocavənd, Ağdərə sevincini yaşatdınız bizə. Bəli. Ən böyük fəxr elədiyimiz odur ki, bizim prezidentimiz dünyada məşhurdur, dünya qəbul edir, dünya onun sözünü eşidir. Valla. Deyirsiniz, dünya belədir ki, bəziləri qəbul edir, bəziləri eləmir. Əsas odur ki, biz istədiyimizi eləyək. Çünki biz haqq yolundayız. Bizim başqa ölkələrin torpağında gözümüz yoxdur. Üçün də yoxdur. Düzdür. Yol Zəngəzuradır. Zəngəzurad əlbəttə ki, qayıdacaq. Amma Türk yolu ilə. Mən demişəm, məni bəziləri İttiham eləməyə çalışırlar. Mən dedim ki, biz ora tanklarla yox, biz minik maşınla qayıdacaq ora. Necə ola biz? Bizim əsrlər boyu vurduğumuz məkandır. Amma bugün... Ruhu şad olsun, Ulu Öndər deyirdi ki, mən fəxr eləyirəm ki, Azərbaycanlıyam. İndi hər bir Azərbaycanlı fəxr eləyir ki, çünki mənasında biz Azərbaycanlıyıq. Belərdir. Fəxr edirik ki, sizin kimi prezidentimiz var, cənab prezident. Bu onlar bunu deyəndə tam haqlıydı. Ancaq, bilirsiniz, o vaxt işğal dövrüydü. Və bəziləri hesab edirdi ki, Azərbaycanlılar bu işğalla barışacaq. Bəziləri belə də çirkin təbliğat aparırdı xüsusilə xarici idarələrdə ki, biz axı bunu unutmuşuq, biz vəziyyətlə barışmışıq. O isə heç vaxt barışmırdı bu vəziyyətlə və bizə qoyduğu yol da məhz bu azadlıq yoluydu, qurtuluş yoluydu. Ona görə bu tarixi zəfəri biz çalandan sonra artıq bütün dünya gördü ki, nə qədər haqlı idi o vaxt. O vaxt, o ağır dövrdə. Bəli, bilirdi. Xalqın, necə deyərlər, qəlbini, qəlbindəki bütün duyğularını bilirdi və əlbəttə ki, həm sevinirik, həm heyflənirik ki, o və onun kimi yüz minlərlə insan bu həyatdan getdi, bu günü görmür. Amma ruhları şaxdır. Buna inanıram və inanmaq lazımdır. Onların bütün yüz minlərlə həyatdan getmiş, bu günü görməmiş, keçmiş köçkünlərin, şəhidlərimizin ruhları şaxdır. Hörmətli prezidentimiz. Bizim Füzuli üçün çox qürur vericidir ki, Qarabağın azad olması 30 il öncə Ulu Öndərin prezidentliyi dövründə 1994-cü ildə Xoradiz əməliyyatı ilə başlayıb. Bəli, bəli. Bizim üçün qürur vericidir ki,
Böyük qayıdışın ilk addımı da sizin prezidentliyə başladığınız dövrdə Horadiz qəsəbəsinin böyük şəhərə çevrilməsi, Haramıda, Zovuduqda abad qəsəbələrin inşa edilməsi sayəsində baş veribdir. İki il öncə biz burada Füzuli'də təmiratma mərasimində iştirak edəndə burada heç nə yox idi. Doğrudan hər yan xarab idi. İndi çox şükür, var olun, böyük abad bir şəhərə çevrilibdir, qürur vericidir. Özdə tək Füzuli'də yox ki, bütün Qarabağ tikinti meydanıdır. Hər yerdə yollar çəkilir, şəhərlər salınır, kətlərin bünövrəsi qoyulur, infrastruktur layihələr icra edilir. Cənab Prezident, bu nağıllarımızda Qarabağa cənnət məkan Qarabağ deyirlər. Sizin sayənizdə doğrudan cənnətə çevrilir. Allah canınızı sağ eləsin, işiniz avand olsun. Biz sizə bu böyük işdə uğurlar diləyirik. Çox sağ olun. Bütün şəhərlərdə indi ya tikinti gedir, ya da tikinti, ya hazırlıq gedir. İndi gələn il, mən əminəm ki, Cəbrayılda şəhər günü qeyd ediləcək. Bu il qeyd edilmədi, çünki orada hələ ki vətəndaşlar yerləşməyib. Amma gələn ilin oktyabr ayına qədər, çünki birinci azad olunmuş şəhər Cəbrayıl olmuşdu. Oktyabrın 4-də orada da şəhər günü keçiriləcək. Hər yerdə Şuşa, indi Şuşada birinci yaşayış məhləsi yəqin ki, bir 5-6 aya hazır olacaq. Birinci qrup keçmiş köçkünlər qayıdacaq. Ağdamda böyük tikinti meydançasıdır. Bu yaxınlarda Zəngilanda olarkən orada da Qubadlıda, Kəlbəcərdə gələn ilin sonuna qədər keçmiş köçkünlər artıq şəhərə yerləşəcək. Bizdə bütövlükdə 8 şəhər, 92 kənd və qəsəbə birinci qayıdış planına salınıb və onların da böyük əksəriyyəti 26-cı ilin sonuna qədər baş çatacaq. Yəni, 3 ildən sonra azad edilmiş ərazilərdə minimum, biz belə təxmin edirik, 140 min. İnsan yaşayır. 3 ildir, amma o da 30 ildə bir mismar belə çalmamışlar. Bilirdilər ki, onların deyil. Həyin ki, buraları dağıtmışlar. Amma onların indi vaxtı ilə yaşadıqları yaşayış məntəqələrində də heç bir iş görülmür. O vaxt, Sovet vaxtında necə var idisə, elə də qalıb. Mən oranın hər tərəfini gəzmişəm dəfələrlə. Adam baxanda o kəndlərin vəziyyətinə sual verir özünə ki, bunlar hər il 100 milyonlarla dollar pul yığırdılar. Telemarafon düzəldirdilər Los Angelesdə, Fransada və o pullarla təşdiqlər. Onlardan gələk soruşsunlar. Sergi Sarkisyanın cibindədir. Robert Kəsəryan təşdiqdir. Doğru bir belə də daş-daşda qoyulmuyor. Orayın deyindir, yəqin ki, insanlar nədə gedib görəcəklər. Belə necə var idi, dağılmış, belə çox bərbad vəziyyətdə. Bugünkü gün, cənab prezident, bugün ayın 17-si, oktyabrın 17-si, Füzuli bayramı, Füzuli şəhəri günü. Biz Füzulilər üçün həqiqətən də həm sevindirici, həm də qürur verici bir gündür. Bugün Füzulimizin 30 il işğal altında olan, erməni vandalizmə məruz qalan Füzulimizin, gözəl Füzulimizin yenidən daha gözəl, daha müasir şəkildə qurulması həqiqətən də bizim üçün çox xoşbəxtlik, yəni bir andı, bir anlarda biz yaşayırıq bugün və artıq biz sakinik, Füzuli sakiniyik, artıq burada daimi yaşayırıq və sizi eyni zamanda Mirzə Uluqbəy adına bir ömrə məktəbin kollektivi adından salamlayırıq. Bəli, mən 30 il bundan öncə 13-14 yaşlarına bir yeniyetmə məktəbli kimi çıxdığım Füzulimə bugün müəllim kimi qayıtmışam. Buna görə əlbəttə ki, sizə, başda siz Ali Baş Komandanımız olmaqla bütün Azərbaycan ordusuna minnətdarıq. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Yəni, məhz onların qanı canı bahasına özünüz gözəl buyurduğunuz kimi, qazilərimizin şücayəti bahasına biz bugün öz doğma yurdumuzdayıq. Buna görə bir daha sizə can sağlığı, uzun sağlam ömür arzu edirik. Allah sizi və ordumuzu qorusun. Çox sağ olun. Cənab Prezident. Cənab Prezident. Bu günləri siz çıxışınızı başladınız bayramla, əhval-ruhiyyəsi ilə. Ancaq siz Azərbaycan təqvimində 2023-cü ili bayram ili elədik. Birincisi Heydər Əliyev ili elan olunmaz. Onunla bağlı olaq Respublikanın bütün regionlarında aparılan tədbirlər, Heydər Əliyev ilinin öyrənilməsi, onların gənclərə verilməsi hamısı bir bayram əhval-ruhiyyəsi.
İkincisi burada yığışan bir qisim Azərbaycan xalqının dəstəyi ilə sizin apardığınız 20 illik ardıcıl siyasətin bugün hesabat günüdür. Hesabatından hər şey görükür, hər şey bilinir. Sizin bugünlərə apardığınız siyasətin ən kulməsi nöqtədir, erməni separatizminin belini qırdırırsınız. Və bütün dünya ermənilərinə dəmir yumruğu göstərdiniz ki, yadınıza saxlayın. Hamınızın beli burada qırılır, Azərbaycanda başqa bir şey olur. Artıq bugünləri yoldaşlar dedilər, biz iki il bundan qabaq sizlə burada görüşəndə, təməli qoyulanda binanı, biz deyirdik ki, yaqın bir 10 ilə burada bir bina tikilər tikilmək. Ancaq bu günləri bu binalar tikilir. Bu bizim üçün çox qürur vericidir. Artıq bu günləri qayıdış, artıq bu günləri Füzulidə aparılan yenidən qurma işləri, quruculuq işlərinə böyük start verilib. İnandırıram, mən bütün bir yaxdan cəmaatla söhbət edirik. Bu kosmik surətlə irəliləyiş, Allah bizi xatadan baladan uzaq eləsin. Sizə canlı sağlığı versin və biz sizin ətrafınıza tam möhkəm dayanmışıq. Biz sizin apardığın siyasəti dəstəkləyirik. Füzuli üçün olunan bugünkü bu bayramda Füzuli şəhər gününün münasibətilə biz sizi təbrik edirik Füzuli cəmatının adından və sizin apardığınız siyasətdə uğurlar arzu edirik. Allah sizi qorusun. Çox sağ olun. Təşəkkür edirəm. Oradan da bugün bu Füzulidə və digər Qarabağ və Şərqi Zəngəzur bölgəsində yerləşən şəhərlərdə gedən işlər bu doğrudan da geniş miqyaslı işlərdir və bunun mənbəyi də Azərbaycan mənbəyidir. Yəni, biz heç kimdən bir manat kömək istəməmişik. Sağ olsun, özbək qardaşlarımız gözəl məktəb tikdirdilər və qazaq qardaşlarımız da yaradıcılıq mərkəzini inşa edirlər. Ondan başqa bir dənə də bizə mismar da hədiyə edilmir. Biz bu illər ərzində həm iqtisadiyyatı qurduq, həm rezervlər yığdıq. Nə üçün? Bilirdik ki, bugün gələcək, o vəsait bizə lazım olacaq. Və indi hara biz xərcləyirdik? Orduya. Birinci nömrəli ordu xərcləri, ikinci təhsil xərcləri. Həmişə bizim büdcəmizdə bu iki əsas prioritet var idi. İndi ordu xərclərinə də biz yenə də vəsait ayırmalıyıq. Çünki daima yumruq yerində olmalıdır. Ancaq eyni zamanda əsas indi hissə gedir Qarabağın bərpasına. Ona görə heç kimdən aslı deyirik, heç kimdən heç nə istəmirik. Ona görə bəlkə də bəzi böyük dövlətlər bizdən narazıdırlar. Çünki onlar öyrəşiblər ki, gəlsinlər onun qabağında baş əysinlər, o da icazə versin, verməsin. Bəziləri hesab edirlər ki, biz antiterror əməliyyatını apararkən heç kimdən soruşmamış. Amma biz kimdən soruşmalıyıq? Niyə soruşmalıyıq? Bəziləri indi deyirlər ki, biz deməli beynəlxalq ictimaiyyəti, o da qəribədir, bir qrup ölkə özünü beynəlxalq ictimaiyyət sayır. Axı, beynəlxalq ictimaiyyət deyəndə 200-dən çox ölkə var. 20-30 ölkə beynəlxalq ictimaiyyət sayıla bilməz. Onlar elə öyrəşiblər, özlərindən başqa heç kimi ictimaiyyət saymırlar. Və belə bir ittiham indi irəli sürülür ki, biz beynəlxalq ictimaiyyəti, antiterror əməliyyatını keçirməklə onları aldatmış. Bu çox belə zərərli məntiqdir. Biz öz doğma torpağımızda suverenliyi bərpa eləmişik. Haqlı olaraq bütün norma və prinsiplərə beynəlxalq müstəvidə təsbit olunan prinsiplərə uyğun şəkildə və bizi ittiham eləməyə heç kiminin də haqqı yoxdur. Düzdür, cəhdlər var, yəqin ki, siz də izləyirsiniz, olub və olacaq. Özləri şüa eləyirlər. Əlbəttə, biabır eləyirlər özdə. Ona görə biz indi öz yolumuza davam edəcəyik. Bütün, yenə də deyirəm, bizim doğma torpaqlarımızı yenidən quracaq. Və burada doğrudan da, bax, burada o dağlara baxanda gözəl mənzərə açılır. Kənd təsərrüfatı üçün çox yaxşı imkanlar var indi. Yəqin ki, ilin sonunda köndələn çay, su anbarları artıq istifadə veriləcək. İki gün əvvəl Sərsəng su anbarının üstündə idi. Onu da atam o vaxt inşa etdirib ki, Allah ölən nəzər rəhmət eləsin. 100 min hektar sahə, 6 rayon, Azərbaycanların yaşadıqları rayonlar
Təmin edilsin. Amma nə inədilər ermənilər? Suyumuzu kəsdi. Qışda açırdı ki, bütün yeri su bassın, yayda kəsirdi. Erməni hisləti budur. Onu görsünlər, bugün onların yanında yer alanlar. O görsünlər, onlar nə edir? İndi 100 min hektar, biz indi kanal, bir kanal çəkmişik. İkinci sağ kanal da çəkiləcək. Yəqin ki, maksimum il yarım ərzində biz o 100 min hektara su verəcək. İndi suyumuza da sahib olduq. Bizim su mənbələrimizin 25% Qarabağ və Kəlbəcər-Laçın zonasında formalaşır. İndi Köndələn çay qayıtdı, Sərsəng, su qovuşan qayıtdı. Haçın çay qayıtdı, Həkəri suyu, indi Zabux çay, deməli su anbarı inşa edilir. Bir ilə hazır olacaq. Deməli, başqa indi suvarma ilə olan layihələr. Yəni, bu onsuz da torpaq burada, mümbit torpaqdır. Bərəkətlidir. Özdür, Füzuli torpağı xüsusilə. Amma su olandan sonra bura indi cənnət olacaq. Bir bağ olacaq. Gülüstan olacaq. Böyük oğlum Zabab Nicat Füzuli rayonu burada gedən döyüşlərdə yaralanıbdı. Kiçik oğlum Zabab Fəqan 43 gün yaralı olaraq döyüşdü. Saatlar qalmış müharibənin qutarmasına Xocabədin uğruna gedən döyüşlərdə qəhrəmancan şəhid oldu. Cənab prezident, mən sizə dərin təşəkkürünü bildirirəm ki, mənim oğlanlarımın o şəhidin qəhrəmanlarını yüksək qiymətləndirmişsiniz. Bir də cənab prezident, sizə dərin təşəkkürünü bildirirəm. Biz şəhid ailələrinə diqqət və qayğı göstərdiyinizə görə çox sağ olun, minnətdarım. Sağ olun, cənab prezident. Sağ olun. Sağ olun. Sağ olun, alamak kalın. 3 il öncə, bugün oktyabrın 17-sində Füzuli şəhəri 27 illik işğaldan azad oldu. Ali Baş Komandanın rəhbərliyi altında Azərbaycan ordusu Füzulini düşmən tatbağından qurtardı. Prezident İlham Əliyevin sərəncamı ilə 17 oktyabr Füzuli şəhəri günü elan edilib. Füzuli şəhəri günü ilə bağlı elə Füzulidən hazırlanan reportajı təqdim edirik. Eləyən uğrunda can verən qəhrəmanlarımız da elə buna görə də Füzulidə gəldiyimiz ilk yer ilk şəhidlərimizin xatirəsini ucaldılan abidədir. Burada Füzulinin Qaraxanbəyli kəndində 44 günlük vətən müharibəsinin ilk şəhidlərini vermişik biz. Çünki düşmənin burada 5-6 müdafiə xətti var idi. Lakin elə ilk müdafiə xətti də burada yarıldı. Nəticədə Şuşaya aparan zəfər yolunun cığırı Füzulidən açıldı. Bizi Füzuli şəhərinə gətirdi. O Füzuli ki, azad olunanda bura bayraq sancmağa belə bir salamat bina tapa bilməmişdik. Lakin azadlığının cəmi 3-cü ilində buradakı dağıntılardan yox, şəhərə həyatın qaydışından bəhs edəcəyik. Elə Füzuli şəhəri də azadlığının 3-cü ilini isti ocağı ilə, öz sakinləri övladları ilə qarşılayır. Burada demək olar, hər gün köç kərvanı qarşılanır.
Şükür, şükür bugünə ki gəldik çıxdıq bura. Şükür bugünə. Nə deyə bilərəm? Bundan artıq sevinç ola bilməz. Allah haqqı yatırdıq yuxularımızda Füzulini görürdüm ben. Çıxırıq, qəşək qonşularla söhbət edirik. Onların ağ bircəklərdə otururlar burada. Keçmişdən, keçəcəkdən danışırıq. Yaxşı günlərdən danışırıq. 3 dənə uşağın əlindən tutub getmişəm. İndi nəvələrin əlindən tutub qayıtmışam. Köhnə illərimizə qayıtmışıq. Uca o illəri unutduq, unutmuşuq. Çox şadıq. 18 avqustdan gəlmişəm. Elə ayın 24-dündən də işə qəbul olmuşam, işləyirəm. Çox sağ olsunlar, çox var olsunlar. Çox gözəl. Adam sevinir ki, həqiqətən ki, elə öz nətədiyimi öz vətənimizdə etdana. Həyat. Məskunlaşdığımız torpaqlarda qrup yaratmaq üçün əsas amillərdən biridir su. Elə hazırda dayandığımız aşağı köndələn çay su anbarı Füzulilərin bu ehtiyacını qarşılayacaq. Qeyd edim ki, təmirdən sonra anbarın su tutumu 10,4 milyon kub metr olacaq və buradan əldə olunan suyla Füzuli sakinləri öz əkin sahələrini suvara biləcəklər. Bu günlər biz fəxr edirik ki, öz torpağımızda biz inkişaf edirik, yaradırıq. Füzulidənəm, mən də Füzulinin böyük rəhmətli kəndindən. Öz vətəninizdə işləmək necə bir duyğudur? Çox gözəl, çox əla. 30 ildən sonra öz torpağımda işləyirəm, yenə də. Burada 6 əl işləyirəm hamı. Bizim üçün bir şərəfdir, böyük hissi ki, alınan torpaqda, Qarabağ torpaqdan belə işləyirik, belə qurluq yaradırıq, tikirik. Gələcək nəsillər bir öyrənək kimi. Yaşamaq üçün gələcəyə ümid olmalıdır. Gələcəyimiz isə kimdir? Təbii ki, onlar, yəni Füzulidə təhsil alan uşaqlar. Siz indi siniflərdə, foyedə, dərslərdə o şagirdlərimizi görəcəksiniz. Artıq yeni nəsildir. O nəsil ki, onlar heç vaxt Füzulini əyanə olaraq görməyiblər. Yəni, sonraki dövrlərdə dünyaya gələn uşaqlardır, gənclərdir. Onlar Füzulini bizim dilimizdən, valideynlərinin, böyüklərin dilindən eşidiblər, qiyabi olaraq tanıyıblar, seviblər. Onlar biləm ki, o qədər çox xoşbəxt özlərini hiss edirlər və bizim də üzərimizə bir məsuliyyətdir ki, həmin gənc nəsli vətəninə, millətinə, ailəsinə daha da deyir, o yaxşı mənada layiqli övlad olaraq yetişdirmək və burada da bizim də üzərimizə bir məsuliyyət düşür, bir pay düşür. Biz də var qüvvəmizdə buna çalışacağıq ki, layiqincə öhdəsindən gələk. Bayraq sancmağa belə bir salamat bina tapmadığımız Füzuli bugün çiçəklənir, yenidən qurulur. Can verərək aldığımız torpaqları yaşatmaq üçün yeni fidanlar yetişdirilir. Daha neçə azad illərə. Fidan Şakirqızı Elvin Qəhrəmanov, ASTV Xəbər, Füzuli! Meşəli soyqırımını törətməkdə ittiham edilən Vaqif Xaçatryan məhkəmə qarşısında ona ən ağır cəzanın verilməsi tələb olunur. Gəncə, vətən müharibəsində cəbhədən uzaqda olsa da 5-ci dəfə raket hücumuna məruz qaldı və bugün məhz bu hadisədən 3 il ötür. O dəhşətli gecədə 15 dinç sakinin həyatına son qoyulub, 60-a yaxını xəsarət alıb. Şəhərin infrastrukturuna ciddi ziyan dəyib.
17 oktyabr 2020-ci il gecə saat 1 radələrində Gəncə növbəti dəfə xain düşmən hücumuna məruz qalır. Erməni terroru 4-ü uşaq, 6-sı qadın olmaqla 15 dinc sakinin həyatına son qoyur. O dəhşət gecəsindən geriyə viran qalan evlər, dağıntılar arasından yaralar içərisində qurtulan insanlar var. Üzərindən illər də keçsə, bədənində hələ də terrorun izlərini daşıyan Gülçin və atası Ramiz Ağayev yaşadıqlarının bütün detalları ilə hatırlayırlar. Gəncəyə raket atılması zamanı babam həmin evdə şəhid olmuşdu. Biz də, mən və ailə üzvlərim hamımız evin içində idik. Həmin gecə körpə qonşularımız şəhid oldu, 10 aylıq Narim. Həmin gecəni çox acı xatirələr xatırlayıram. Amma bugünkü gündə cəbhə bölgəsində əsgərlərimiz tərəfindən qisasımız alınmışdı. Amma bugünkü gündə lap qisasımızı almağı erməni vəhşilərinin tutulması oldu. Mən də tapa bilmirdilər ki, yerimdə də ötürü çıxmışdım elə bir həyata. Çıxmaq istedim, həyata çıxmaq istedim. Gecəndən sonra, çıxandan sonra hiss elədim ki, yuxarıdan kimcə ikinci mərtəbədə mənim üstümə düşdü. Yuxarıda atamdan oğlum yatırdı. Hiss eləyəndə ki, özümə gələndən sonra bildim ki, atamdır da bu, buna rəhmətə gedən. Qalan ailə üzvlərində hamısı xəsarət almışdı. Gəncə terrorundan qalan bu foto onu görən hər kəsin ürəyini parçalamışdı. Həmin gecə Teymur Sərkərovun 10 aylıq körpəsi ilə yanaşı ailəsinin 5 üzvü erməni terrorunun qurbanı olub. Özüm dizim qoydum yerə başlamış eşələməyə. Qazandı elə. Rəhmətlik, yarı çıxartdım özüm öz əlimdən. Dedim bə, Bəxtiyarana, dedim, neçə nəfər olmalısı, dedim, 5 nəfər. Bəxtiyarı gətirdilər, açdırım, baxdım ki, hədirin Bəxtiyardan. Kiçik qardaşım, amma narin yox idi orada. Gəncə sakinləri həmin gecəni dəhşətli, ağrı acı ilə xatırlayırlar. Təsəlliləri torpaqlarımızın azad edilməsi və Gəncə cinayətlərinin müəlliflərinin həbs olunmasıdır. Kulluqlarından sonra Allah onların yer üzünə silsin. Bizə bu boyda zülüm, bu boyda anaların, bacıların, ataların gözü yaşlı qalıb. Bundan sonra ürəyi dağlı qalıb. Kimə lazım idi bu? Yaşayırdılar da. Terror nəticəsində Gəncəyə dəyən ziyan isə aradan qaldırılır. Dağılan yaşayış binalarının və fərdi evlərin, eləcə də sosial obyektlərin yerinə yeniləri tikilib. Həmin vaxt qəzalı vəziyyətə düşən 29 nömrəli orta məktəb üçün də yeni bina inşa olunur. 2020-ci il oktyabr ayının 17-ci Ermənistan Silahlı Qüvvələri tərəfindən Gəncə şəhərinə endirilən növbəti və sonuncu balistik raketin partlayışı həm də 29 nömrəli tam orta məktəbin 4 şagirdinin həyatına son qoymaqla yanaşı, həmçinin məktəb binasını da tamamilə yararsız hala saldı. Ölkə prezidentinin sərəncamına uyğun olaraq hazırda inşası davam etdirilən yeni məktəb binası yaxın vaxtlarda müəllim və şagirdlərin istifadəsinə veriləcək. Xalil Qurbanlı, Nuray Mustafa, Fuad Quliyev, ASTV Xəbər. Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən Xaçatıryan Vagif Çirkizovun növbəti məhkəmə prosesi keçirilib. Məhkəmədə itham aktı elan olunub, zərər çəkmişlər dindirilib. Ətraflı Röyə Qarabağlının süjetində. Bakı Hərbi Məhkəməsinin sədri Zeynal Ağayevin sədirliyi ilə keçirilən prosesdə Vagif Xaçatıryanın ikinci məhkəməsi oldu. Müttəhimin vəkili Natiq Bəybalayevin səhhəti ilə bağlı prosesdən imtina etdiyi bildirildi. Məlum oldu ki, dövlət hesabına Radmila Abulova yeni vəkil kimi dəvət olunub. Prosesdə prokuror ittiham aktını elan etdi. Məhkəmədə sərbəst ifadə verən Vagif Xaçatıryan ona qarşı sürülən ittihamları qəbul etmədiyini dedi. Xocalının Badara kəndində yaşadığını bildirən Xaçatıryan sürücü işlədiyini, 1988-1992-ci illərdə keçirilən heç bir əməliyyata qoşulmadığını iddia etdi. Bundan sonra müttəhimin istintaqa verdiyi ifadə elan olundu. Məlum oldu ki, o istintaqa verdiyi ifadələrdə 1992-ci ildə Fərrux Dağı yüksəkliyindəki posta xidmət apardığını etiraf edib. Bundan sonra təqsirləndirilən şəxs məhkəmədə həqiqətən də Fərrux Dağında posta xidmət etdiyini təsdiqlədi. Bildirdi ki, biz o vaxt özümüzü azərbaycanlılardan müdafiə etmək üçün orada posta xidmət edirdik. Hərbi komissarlıq tərəfindən bizə silah verilmişdi.
Sonra cinayet işi üzrə məhkəmədə zərər çəkənlərin ifadələri dinlənildi. Səndən başqa ayrı vaqif var sizin kətdə vatanda? Vaqif doqranaq padvalı martıqa, kimə deyirdilər onu? Zərər çəkmişlər Vaqif Xaçaturyanın kətdə törədilən qırğının iştirakçılarından biri olduğunu deyərək, ona ən ağır cəzanın verilməsini tələb etdilər. Həmin günü mən şəxsən Vaqif Xaçaturyanı cinayət əməllərini törədəndə görmüşəm və qardaşımı yaraladı. Ayağından güllə yarası ilə qardaşım güllə yarası aldı. Biz heç ara tərpənə bilmədik. Bizim gözümüzün qabağında qonşularımızı Novruz dayının ailəsinin, Əvəz dayının ailəsinin, Qənimət dayının ailəsi, bizə yaxın olan görə biləcəyimiz qonşularımızın ailəsini evə yığaraq, evə hər tərəfdən od verib, qışqırtısına, ahnaləsinə qol götürüb oynayanlar, Vaqif Xaçaturyan, qardaşı Qurgeyn, başçılıq eləyənlər. Mən onun üçün Vaqif'i xatırlayıram ki, görür, deyir ki, Vaqif, Doğranıt Padvala. Yəni, bu pəncərədən iki mərtəbəli binadır, üstü yaşayışda altıda şöybədir. O pəncərədən İsmailin rəhmətli polisidir, şəhid oldu. İsmailin avtomatını götürməyə gələn ermənini vurdular. Vuranda növbət dəfə oradan dedi ki, yəni qranatı ver ataq padvala da. Orada elə bizim Meşəldə o soyqırımda iştirak edin, qalavarı, tabor komandiri olubdu, elə bu, həmin bu vaqif olubdu. Səhər saat 6 iradələrində kəndə hücum olundu. Kəndi tam mühasirə almışdılar. İlk güllə atama dəydi. Atamın iki bacısı oğlu vardı, ikisində də əldi. Birinin oğazı vardı. Atam, anam, bir də iki əlləri. Otla maşını atamı Xankəndi yolu bağlıydı. Şuşa yolu ilə xəstəxan yaparsınlar. Kəndin çıxacağında Arıç Bağdaylı bir sahə vardı. Orada qarşısını kəsib, dördünü güllələmişdilər. Kəndə qaydanda qaynatam gülləyib. Noruz kişinin, qaynanamı, iki baldızımı, bir qaynımı, beşin bir evdə güllərək yanılmışlar, bir qaynımı da girov götürmüşlər. Bu demək olar ki, hələ nəinki meşəlini deyirəm, mən özünə də dedim, heç dillənmədilər. Xocalının, Cəmillinin, Kərcahanın və yaxud nə bilim, Malıbəyin, Qutçuların, nə qədər Qarabağın işğal olunan ərazilərin o işgəncələri var, hamısının başında bağlıdır. Tam əminliklə deyirəm. Xatırladaq ki, bu ilin 29-unda Vaqif Xaçaturyan Ermənistan ərazisinə keçmək istəyən zaman Laçın sərhəd buraxılış məntəqəsində saxlanılaraq istintaqa təqdim olunub. Həmin tarixdə ona cinayət məcəlləsinin 103-cü və 107-ci maddələrində nəzərdə tutulmuş ittiham elan edilərək barəsində 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Sentyabrın 22-sində təqsirləndirilən şəxsdə cinayət məcəlləsinin müvafiq maddələri ilə yenidən ittiham elan edilib və cinayət işi üzrə ibtidai istintaq tamamlanaraq baxılması üçün aidiyyatı üzrə Bakı Hərbi Məhkəməsinə göndərilib. Röya Qarabağlı, Kamran İsayev, ASTV Xəbər. ASTV Xəbər izləyir, hörmətli tamaşaçılar. Bugün Füzuli şəhəri günü ilə bağlı təntənəli tədbir keçirilib. Mədəniyyət Nazirliyi və Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Füzuli şəhəri günü təntənəli şəkildə qeyd olundu. Tədbirdə diplomatik korpusun nümayəndələri də iştirak edirdilər. Artıq Füzuli şəhərində bizim soydaşlarımız öz doğma torpaqlarında, evlərində yaşayırlar. Artıq Füzuli şəhərində 900-dən çox vətəndaşımız məskunlaşıb. 30 il sonra öz dədə-baba torpaqlarına dönən Füzuli sakinləri üçün isə bugün xüsusilə əlamətdar gündür. Ən gözəl günümüzdür, ən belə sevmişli günümüzdür. Mənim arzum budur ki, bu işğaldan azad olan hər bir rayonda, kətdə bax belə gözəl günlər keçsinlər. Bizim bu sevişli günlərimiz həmişə əbədi olsun. Doğrudan da ən xoş günlərdən bir günüdür. Bu günləri Füzuli rayonu azad olma günüdür. Biz döyüşçülərdə həmişə fəxr eləmişik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. 30 il həsrətində olduğumuz doğma torpağımızdayıq. Füzulinin mərkəzindəyik. Görünən bu möhtəşəm binaların qarşısındayıq. Təntənəli tədbir Məhəmməd Füzuliyə həsr olunan Vətənimdir, Vətənimdir, Vətənim adlı sərgi ilə başladı. Sərgi müddətində ümumili lider Heydər Əliyev və Füzuli adlı eyni zamanda Füzuli işğaldan öncə və işğaldan sonra adlı fotosərgidə nümayiş olundu. Yeddi Təpə Kurqanlar abidəsində aşkarlanan maddi mədəniyyət nümunələrinin yer aldığı daha bir sərgi də maraqla qarşılandı.
Birinci kurganda unikal dəfin adəti aşkar olunmuşdu. Araba, döyüş arabasına iki öküz bağlanmışdı. İki öküzün başlarında tuncdan maskalar takılmıştı. Şəhər günü ilə bağlı təşkil olunan qala konsertdə tanınmış incəsənət ustalarının ifasında xalq və bəstəkar mahnıları səsləndirildi. Baxın, görün necə yaradılar, necə qorulur. Bunu eləyən böyük oğul, vətəni bugünkü gündə işıqlandıran, unudulmaz tarixi anları yaşadan cənab prezidentimizdir. Şəhər günündən uşaqlara da pay düşdü. Onlara xalq oyunları, maskot və animatorlar, milli rəqslər üzrə ustad dərsləri təqdim edildi. Bu gün bizim doğma Füzulimizin işğaldan azad olunma tarixidir. Mən çox sevinirəm ki, bizim doğma Füzulimiz işğaldan artıq azad olunub. Füzuliyə köçmüşəm və burada yaşamağa davam edirəm. Ya gözəlliyi hər yerdə, yəni qəşəng hava, yəni yeni insanlar, yeni dost, yeni müəllimlər. Necə deyim? Yəni sevinci aldı. Tədbir 8 güşədən ibarət Füzuli hücrələri və ürəklər kompozisiyaları ilə davam etdi. Bəstəkar Vüqal Cəmalzadənin 100 tar adlı kompozisiyası da maraqla qarşılandı. Sonra isə qonaqlar kulinariya pavilyonunda milli təamların dadına baxdılar. Hüsalə Məhmədzadə, Nəzir Hüseynzadə, Zaur Dadaşov, ASTV Xəbər, Füzuli. Qarabağ tezliklə Azərbaycanın əsas turizm zonalarından birinə çevriləcək. Bənzərsiz təbiətə malik su qovuşan tezliklə turistləri qəbul edəcək. Növbəti sujetimiz 2 gün əvvəl Prezident İlham Əliyevin açılışını etdiyi su qovuşan istirahət parkındandı. Və burada hansı işlər görülüb, daha nələr planlanır? Əməkdaşımız Əntiqə Fərəcivanın reportajı var. Əslində müəllif haqsız deyil Qarabağı cənnətə bənzətməkdə. Sözlər belə acizdir bu gözəlliyi vəsf eləməyə. Cənnətdir Qarabağ. 3 il əvvəl torpağa sevgi ilə qəhrəmanlıq dastanı yazıldı burada. 3 ildir yaralarına sığal çəkirik cənnət diyarımızın. Gülüstana çeviririk onu. Qovşal İstirahət Parkının əsasını Cənab Prezident 2022-ci ilin mart ayında qoymuşdu. Təxminən bir ildən də az müddətdə artıq park istifadəyə tam hazırdır. Qovşan Parkı 1970-ci illərdə ümumili lider Heydər Əliyevin təşəbbüsü ilə tikilən eynadlı su anbarının ətrafında yaradılıb. Layihənin birinci mərhələsində sahil boyu gəzinti cığırları salınıb. Ərazisi 7,5 hektar olan parkda həmçinin turizm informasiya mərkəzi, üzən estakada, turistlərə xidmət göstərəcək nəqliyyat vasitələri üçün avtodayanacaq yaradılıb. Ərazidə ikinci mərhələ üzrə işlərə də başlanılıb. Layihənin ikinci mərhələsində biz metal konstruksiyadan böyük köprü qoyacaq ki, park davam olsun. Hətta düşünürük ki, ola bilsin ki, layihəni böyüdək və digər tərəf üzbəüz sahilə keçid yaradaq. Körpüdən sonra piknik zona və piknik zonanın ətrafında olan istirahat zonaları yaradılacaqdır. Biz gələcək düşünmüşük ki, park necə inkişaf edə bilər. Parkda bura gələn insanlara xidmət üçün kafe də fəaliyyət göstərəcək. Belə layihələr həm də bu torpaqlara qayıdan yerli sakinlərin iş imkanlarını artırır. Burada biz ailəvi fəaliyyət göstərəcəyik. Eyni zamanda 15-ə yaxın insan yeni iş yerindən təmin olunacaqdır. Bura səfər eləyən turistlərin, yerli insanların qulluğunda durmağa, onlara Azərbaycan mətbəxinin gözəlliklərini, təamlarını çatdırmağa çalışacaq.
Prezident İlham Əliyev azad edilən ərazilərin yüksək turizm potensialı olduğunu hər zaman xatırladır. Bu imkanı əmələ çevirmək üçün isə böyük işlər görülür. Məsələn, Tuğ ərazisində turistlərin ilkin əraziyə gələn zaman, ilkin belə deyək, ehtiyaclarını ödəmək üçün lazım olan infrastruktur layihələrini, layihə smeta sənədləri hazırlanır. Bundan başqa, eyni ilə layihə smeta sənədləri hazırlanır Daşaltı üçün. Turizm Agentliyinin işğaldan azad olunmuş ərazilərdə görüləcək işlərlə bağlı ilkin mərhələdə planı turistlərin ilkin ehtiyaclarını ödəmək üçün lazım olan infrastruktur işlərinin görülməsidir. Bu cür istirahət mərkəzlərinin açılışı təkrarsız təbiəti olan qədim Qarabağ torpaqlarının tezliklə Azərbaycanın əsas turizm zonalarından birinə çevriləcəyinə əminlik yaradır. Əntiqə Fərəcova, Kamran İsayev, ASTV Xəbər. Ölkə başçısının oktyabrın 15-də Xankəndi, Xocalı, Əsgəran və Ağdərədə dövlət bayrağımızın dalğalandırılması 30 illik həsrətə, kədərə son qoydu və bu tarixi hadisə hər birimizə bir qürur yaşatdı. Bəli, uğurlarımız qürur mənbəyimizdir. Zəfərin yaşatdığı sevinci müxtəlif rayonlardan olan sakinlər bizimlə bölüşüblər. Ebriziyalı olaraq mən də qürur hissi keçirirəm, fərəylənirəm. Doğrudan da bax, 30 il həsrətində olduğumuz torpaqlar artıq işğaldan azal olunur, reallıq bərpa olunur, ədalət bərpa olunur. Biz Müzəffər Ali Başkomandan torpaqlarımızın, ərazi bütövlüyümüzün təmin olunması, torpaqlarımızın erməni işğalından azad olunması uğrunda bu mübarizədə qələbəmizə çox böyük fəxarətlə, qürur hissi ilə hiss eləyir və eyni zamanda bunu yüksək qiymətləndiririk. Mən bugün çox qürurluyam, çox sevincliyəm, çünki 15 oktyabr Azərbaycan tarixinə qızıl hərflərlə yazılmışdı. 20 il bundan öncə verdiyi sözü çox yüksək səviyyədə yerinə yetirən cənab prezidentimiz İlham Əliyevin Xankəndində, Əsgəranda, Xocalıda bayrağımızı qaldırmağı hər bir Azərbaycanın ürəyindən oldu. Bayraqlar qalxanda Xankəndində, Xocalıda, Xocavənddə, Əsgəranda, Əsgəran qalasına hörmətli prezidentimiz daxil olanda inanın məni həmi sevindim, həmi mən çox böyük qürur hissi keçirdim və bugün fikirləşirəm ki 15 oktyabr hər bir Azərbaycanlıların qürur günü kimi qeyd olunmalıdır. O dalğalanan bayraqları biz görmək bizim üçün sözsüz ki böyük fəxr hissidir. Nəinki ölkə daxilində yaşayan, eyni zamanda dünyada yaşayan bütün Azərbaycanlılar bugün fəxr edir ki Azərbaycanın üç rəngli bayrağı Xocalıda, Xocavənddə dalğalanır və prezidentimiz dediyi kimi biz həmin torpaqlarda əbədi yaşayacağıq. O bayraq heç zaman oradan enməyəcək. Xankəndi, Xocalı, Ağdərə şəhərlərində, Əsgəran qəsəbəsində, Əsgəran qalasında, Sərsəng su anbarının ərazisində Azərbaycan bayrağının ucaldılması paytaxt sakinləri tərəfindən də qürur hissi ilə qarşılanıb. Prezidentimizin möhtəşəm siyasəti nəticəsində bu qələbə əldə olundu. Heç deyim ki, yuxu kimidir, mən hələ də inana bilmirəm. Özünün dediyi kimi, cənab prezidentin hər şeyin öz vaxtı var və mən bilirəm nəyi necə eləyirəm. Və biz də bir xalq olaraq ona inandıq, güvəndik və zamanı gözlədik. Zaman bugün imiş, Xankəndimiz bizdədir və çox qürurluyuq, sevincliyik. Əlbəttə ki, sevincimizin hədd hüdudu yoxdur. Çünki Azərbaycanın ərazi bütövlüyü, suverenliyi bərpa olundu və ermənilərin dənizdən dənizə böyük Ermənistan planı və onların əsassız iddialarına bu biz axırıncı proseslərlə, axırıncı ölkəmizin qələbəsi ilə son qoyuldu. Mənim sevincimin həddi hüdudu yoxdur. Mən doğrudan da prezidentimizi Xankəndində görəndə mən ağladım. Allah ölkəmizi, devlətimizi pis gözlərdən qorusun. 15 oktyabr iki bayram qeyd elədi. Bir, Prezident İlham Əliyev, Ali Başkomandanın hakimiyyətə gəlmənin 20-ci il dönümü və Xocalı, Xocavənd, Ağdərə və Xankəndidə bayrağımızın sancılması. Böyük bir bayramdır, təbii ki, tək mən yox, bütün Azərbaycan xalqı qürurlanır. Biz bugün çox şadıq Xocavəndin alınması üçün, Xankəndinin alınması üçün. Bunun üçün biz cənab prezidentimizə minnətdarlığımızı bildiririk. Mənə elə gəlir ki, bu bizim üçün böyük bir qələbədir. Çox sağ olsun cənab prezidentimiz. Şəhidlərə Allah rəhmət eləsin. Onların hesabına hər şey olub, biz də sevinirik indi. Allah şəhidlərimizə rəhmət eləsin. Təbii ki, onların qanı hesabına oldu. Qazilərimizə Allah şəfa versin. Yəni bugünkü gün yəni Azərbaycan xalqının bir olduğunu bir daha nümayiş elətdirdi.
Ölkəmizdən kənarda yaşasaq da ürəyimiz Azərbaycanla döyünür. Bu fikirləri dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlılar Asdığı Xəbərə müsahibələrində bildiriblər. Onlar Xankəndi, Xocalı və digər ərazilərimizdə bayrağımızın qaldırılmasını göz yaşları içində izlədiklərini deyiblər. Mənim bura gəlməyim çox təsadüf elə bil ki, eyni zamana təsadüf elədi. Mən dünən gəldim, evə gəldim, gördüm Mamagil televizyonu baxırlar. Prezidentimizin bu çıxışına baxdıq. Təbii ki, gözlərimiz yaşla doldu. Atam hərbçidir, amma onun belə gözləri yəni yaşardı. Xankəndində ən son çıxan atam olub, atam hərbiçiydi, orada işləyirdi. Son Azərbaycanlı olaraq oradan məcbur tərk eləyib. Xankəndəki evi nədənsə həmişə yuxumda ancaq o evi görürəm. Oradakı uşaqlıq vaxtlarımızı çox istəyirəm ki, əlbəttə ki, Xankəndinə gedək, görək oraları və orada da mən hətta yaşaya da bilərdim orada. Yəni. Sevincimizin həddi hüdudu yox idi. Biz bir-birimizi təbrik edik və prezidentimizin çıxışını gözlədik və hamımız biz sosial şəbəkələrimizdə paylaşdıq. Ürəyimiz Azərbaycanla döyünür, Azərbaycanda baş verən hər bir yenilik bizim də yeniliyimizdir burada. Yəni biz də qürurla başımızı uca tutaraq gəzirik, çünki biz yəni azad bir torpaqlara azad olunmuş bir dövlətin nümayəndəsiyik. Bir kəmər, bir yol. Pekində 100-dən çox ölkənin iştirak etdiyi beynəlxalq forumda hansı müzakirələr aparılır? Təfərrüatlar Astavı Xəbərin birbaşa bağlantısında. Dünya gündəmi ilə davam edirik. İsrail aviasiyası Həmas qruplaşmasının infrastrukturunu məhv etmək üçün qəza zolağına hava zərbələrini davam etdirir. Həlak olan onlarla mülki şəxslə yanaşı Həmasın daha iki yüksək vəzifəli üzvünün öldürüldüyü barədə məlumatlar da var. Fələstin Səhiyyə Nazirliyinin açıqlamasına görə 10 gündən çoxdur davam edən müharibədə tələfat göstəricisi 3000-ə çatıb. İsrail tərəfində isə itkilərin sayı 1300-dən artıqdır. Həmasın silahlı qanadı İzzəddin Əl-Qəssam Birqadasının oktyabrın 7-sində İsrailə hücuma keçməsindən sonra İsrail ordusu ilə Fələstin silahlı qruplaşmaları arasında döyüşlər 11 gündür davam edir. Gecə boyunca Qəzza zolağının müxtəlif ərazilərinə qırıcı təyyarələr, döyüş gəmiləri və artilleriya qurğularından intensiv zərbələr endirilib. Onlarla silahlı ilə yanaşı Həmasın sərhəd xidmətinin yeni rəisi Fuad Əbu Bitxan və yüksək rütbəli komandir Ayman Nofər də zərərsizləşdirilib. İsrail mediasının məlumatına görə cavab tədbirləri çərçivəsində Hizbullah qruplaşmasının Livanın cənubundakı mövqeləri də hədəf alınıb. Fələstinin Səhiyyə Nazirliyi bildirir ki, Qəzza zolağında Həmasa qarşı keçirilən əməliyyatlarda gün ərzində 60-a dək fələstinli həyatını itirib. Həlak olanlar arasında bir jurnalist də var. Oktyabrın 7-sindən indiyədək 13 media mənsubu münaqişənin qurbanı olub, 20-si isə yaralanıb. İsrail ordusu hücuma məruz qalan bütün yaşayış məntəqələrini Həmas silahlılarından təmizləsə də hələ də sızma cəhdləri olur. Gördüyünüz kimi həmin şəxslər buradadır, bu avtomobildən istifadə ediblər və Qüdsə girmək istəyiblər, Qüdsdə terror törətmək istəyirlər. Hazırda İsrail polisi bizi ərazidən uzaqlaşdırır. Qəzza zolağına qarşı quru əməliyyatlarına gəldikdə isə İsrail hökuməti hələ ki bununla bağlı yekun qərar verməyib. Bəzi məlumatlara görə həmin əməliyyatlar ABŞ prezidenti Joseph Bidenin İsrailə nəzərdə tutulan səfəri ilə əlaqədar gecikir. Ordu rəsmləri isə ümumiyyətlə başqa bir ssenarinin ola biləcəyini istisna etmirlər. Biz müharibənin növbəti mərhələlərinə hazırlaşırıq. Nələrin baş verəcəyini hələ deməmişik. Hamı quru əməliyyatından danışır, lakin bu başqa bir şey də ola bilər, deyə ordu sözcüsü polkovnik leytenant Richard Hesh bildirib. Digər tərəfdən ABŞ yaxın şərqə 2000 əsker göndərməyə qərar verib. Bu barədə Pentagonun mətbuat katibinin müavini Sabrina Singh müdafiə naziri Lloyd Austinin qərarını yazılı açıqlama ilə bildirib.
Bundan əlavə hazırda Aralıq dənizinin şərqində olan Gerald Ford aviadaşıyıcılarının hücum qrupunun yerləşdirilməsinin vaxtının uzadılması da təsdiqlənib. Fox News kanalı mənbələrə istinadən xəbər verir ki, ABŞ hərbçiləri döyüş əməliyyatında iştirak etmək üçün yerləşdirilməyəcək. The Wall Street Journal nəşri isə Qəzza zolağında quru əməliyyatının keçirilməsinə qərar veriləcəyi təqdirdə Vaşinqtonun İsrail qüvvələrinə dəstək verməyə hazır olduğunu iddia edib. Qəzər Əbdüləliyev, İlkin Cəlilzadə, Röya Qarabağlı, AzTV Xəbər. İsrailə ezam olunan əməkdaşımız Kamil Eldaroğlu qəzaya yaxın bölgədən Ziratdan son vəziyyəti bizə çatdıracaq. AzTV Xəbər komandası yaxın şərqdən qaynar nöqtədən ən son məlumatları təqdim edir. Hazırda olduğumuz ərazi Qəzza zolağına təxminən bir neçə kilometr məsafədə yerləşir və hazırda Qəzza zolağında şiddətli döyüşlər davam edir. Həmas qruplaşması ilə İsrail ordusu arasında. Bu arada indi mən operatorum Çingizdən xahiş edəcəm, bizə burada bir neçə məqam var, onu göstərsin. Gördüyünüz kimi bu ərazidə artıq İsrail polisi tərəfindən, hərbiçiləri tərəfindən blokpostlar quraşdırılıb və burada bir ağ nəqliyyat vasitəsi var ki, o da oktyabr ayının 7-sində həmas silahlı qruplaşmaları bu əraziyə hücum etdiyi zaman burada mülkü vətəndaşlara məxsus avtomobilləri bu cür silahlarla gülləbaran eləyiblər. Hazırda ərazidə əskərlərin də hərəkətini biz müşahidə edirik. İsrail ordusu Qəzza istiqamətinə durmadan silah sursat taşıyır. Eyni zamanda ərazidə möhkəmlənmə mövqelərini həyata keçirir. Biz isə biraz daha qarşıya keçəcəyik. Çünki bu ərazidən bizim içəri keçməyimizə imkan verilmir və bildirilir ki, o ərazilər çox təhlükəlidir və o əraziyə getmək olduqca həyatımız üçün riskli anlar yaşaya bilərik. Məhz bu səbəbdən həmin ərazilərə keçidimizə icazə verilmir. Gördüyünüz kimi Sidirot ərazidir. Bura əslində İsrailin ərazisidir və buradan bir neçə kilometr məsafədə bura hazırda döyüşlərin intensiv getdiyi Qəzza zolağına ən yaxın məsafədir. Burada isə siz dünyanın bir sıra aparıcı media qurumlarının nümayəndələrini görürsünüz. Burada həm qardaş ölkə Türkiyədən beynəlxalq jurnalistlər fəaliyyət göstərir, eyni zamanda akreditdə olunmuş digər jurnalistlər bu ərazidə fəaliyyət göstərirlər. Biz isə biraz qarşı tərəfə keçəcəyik. Orası digər ikinci keçiddir. Çingiz gəl zəhmət olmasa. Həmin keçiddə məhz İsrail polisi tərəfindən və hərbiçiləri tərəfindən o yolda bağlanıb və o yoldan Qəzza istiqamətinə girişə icazə verilmir. Və bir məqama toxunum ki, gün ərzində AzTV Xəbər komandası olaraq biz Aşkelon şəhərində Qüdsdə olduq və müşahidələrimiz zamanı orada baş verən ən son məlumatları izləyicilərimizə təqdim edə bildik və Aşkelonda olduğumuz zaman durmadan təxminən 6-7 dəfə hava həyəcanından xəbərdarlıq siqnalı verildi və dərhal ərazidə olan insanlar sığınacaqlara yerləşdirildi. Hazırda İsrail polisi var burada, hərbiçiləri burada dayanıblar. Bu ərazidən Qəzza istiqamətinə gedişə ümumiyyətlə icazə verilmir. Digər bir məqam isə ondan ibarətdir ki, gün ərzində İsrailin həm Sidirot ərazisi, həm Aşdod, Aşkelon, eyni zamanda digər tələbə belə aviya zərbələr, raket zərbələri, ağır artilleriyadan mərmilər həmas durmadan yağdırmağa çalışır və hazırda bizim olduğumuz bu nöqtə, bir daha vurğulayıram, Qəzza xəttinə ən yaxın nöqtədir. Yəni buradan təxminən bir neçə kilometr məsafədə artıq intensiv və qızğın döyüşlərin getdiyi ərazidir. Bu arada artıq Qəzza zolağı tamamən blokada vəziyyətinə gətirilib. Bu isə o deməkdir ki, ərazidə insanlar, mülki insanlar ümumiyyətlə bir sıra problemlərlə üzləşirlər, hansı ki onların artıq bütün tədarükləri bitmək üzrədir. Və AzTV Xəbər komandası olaraq biz sizə Qəzza zolağından, yaxın şərqdən, ən qaynar nöqtədən ən son məlumatları təqdim etməyə çalışdıq. Ermənistan Avropa İttifaqı ilə əməkdaşlığı dərinləşdirmək niyyətindədir. Ermənistanın başnaziri Nikol Paşinyan Avropa Parlamentində çıxış zamanı belə deyib. Görünən odur ki, bunun bir qarşılığı da var. Çünki Paşinyan Avropa tribunasında yenə Rusiyaya qarşı ittihamlar səsləndirməklə tərəfini seçib. Nikol Paşinyan hesab edir ki, ölkəsində demokratiya təhlükəyə məruz qalıb və baş nazir bunda dolayısıyla Rusiyanı günahlandırıb.
Ermənistanın demokratiyası zərbələr almaqda davam edir. Təhlükəsizlik sahəsindəki müttəfiqlərimiz nəinki fəaliyyətsizlik göstərib, hətta hakimiyyətin dəyişilməsinə, Ermənistanda demokratik rəhbərliyin devrilməsinə çağırışlar ediblər. Paşinyan Avropalı himayədarlarına Rusiya sülhməramlılarından da şikayətlənib. Rusiya Federasiyasının sülhməramlılarının fəaliyyətsizliyi şəraitində 100 min erməni bir həftə içində Qarabağdakı evlərini tərk etdi. Ermənistanın hökumət başçısı həmçinin bildirib ki, Azərbaycan və Ermənistan arasında sülh və münasibətlərin normalaşmasına dair müqavilənin bu ilin sonuna dək imzalanması yüksək dərəcədə realdır. Paşinyan Azərbaycanın qərb rayonları ilə Naxçıvan Muxtar Respublikasını birləşdirəcək Mehri Dəmir yolu xəttinin bərpasına da toxunub. O, Ermənistanın sözü gedən dəmir yolu xəttini bərpa etməyə və təhlükəsizliyi təmin etməyə hazır olduğunu vurgulayıb. Regional kommunikasiyalar ölkələrin suverenliyi əsasında açılacağı təqdirdə biz öz ərazimizdə Azərbaycan vətəndaşlarının və yüklərinin təhlükəsizliyini təmin etməyə hazırıq. Fərda Abbasova, Zümrüt Hüseynova, Xavər Zahirova, ASTV Xəbər. Dünyanın siyasi gündəmində Çin də var. Pekində Bir Kəmər, Bir Yol 3-cü beynəlxalq forumu işə başlayıb. Dünyanın 100-dən çox ölkəsindən dövlət və hökumət başçılarının qatıldığı tədbirdə Azərbaycan da təmsil olunur. Təfərrüatları barədə Pekindən bizimlə birbaşa bağlantıda olan Şərqi Asiya ölkələri xüsusi müxbirimiz Afaq Cəfərova canlı bağlantıda bizə çatdıracaq ən son məlumatları. Hər vaxtınız xeyir olsun Afaq, eşidirik. Axşamınız xeyir. Samirə, əvvəl onu deyim ki, forum 3-cü dəfədir keçirilir. Bu ilki forumda 140-dan çox ölkənin dövlət və hökumət başçıları, yüksək vəzifəli rəsmi şəxsləri, 30-dan çox beynəlxalq və regional təşkilatın rəhbərləri iştirak edir. Ümumilikdə isə bu dəfəki Bir Kəmər, Bir Yol Beynəlxalq Əməkdaşlıq forumuna 4000-dən artıq nümayəndə qatılıb. Bugün gün ərzində artıq nümayəndələrin böyük əksəriyyəti Pekinə gəlib. Qonaqlar arasında Rusiya prezidenti Vladimir Putin, Vietnamın, İndoneziyanın, Qazaxıstanın, Özbəkistanın, Afrika ölkələrinin liderləri, həmçinin Macaristanın və Pakistanın baş nazirləri, eləcə də BMT-nin baş katibi Antoni Guterres də var. Qeyd edeyim ki, Azərbaycan nümayəndə heyəti də forumda iştirak eləyəcək. Nümayəndə heyətinə energetika naziri Pərviz Şahbazov rəhbərlik eləyir. Forum çərçivəsində Azərbaycan nümayəndə heyətinin bir sıra görüşlər keçirəcəyi nəzərdə tutulub. Forumun rəsmi açılış mərasimi sabah baş tutacaq, ardınca isə müxtəlif mövzularda alt forumlar və panel iclasları olacaq ki, həmin tədbirlərdə də Bir Kəmər, Bir Yol təşəbbüsü üzrə əməkdaşlıq məsələləri, ha belə yaşıl inkişaf, rəqəmsal iqtisadiyyat, təmiz ipək yolu, dənizçilik sahəsində əməkdaşlıq məsələləri müzakirə olunacaq. Bundan başqa beyin mərkəzlərinin, iri şirkət rəhbərlərinin toplantılarının da keçirilməsi planlaşdırılıb. Məlumat üçün deyim ki, Bir Kəmər, Bir Yol təşəbbüsü Çin tərəfindən 2013-cü ildə irəli sürülüb və təşəbbüsün məqsədi Çinin əsasən Avrasiya və Afrika regionundakı ölkələrlə ikitərəfli və çoxtərəfli iqtisadi, ticari əməkdaşlığının genişlənməsinə dəstək məqsədi daşıyır. Biz forumun gündəliyi ilə bağlı Samirə mütəmadi məlumat verməyə çalışacağıq. Hələ ki, bu saata bu qədər. Təşəkkür edirik sizə ətraflı məlumat üçün və sonda hörmətli tamaşaçılar daha bir məlumatımız var. Yeni tikilən ödənişli Bakı-Quba Rusiya Federasiyası yolundan istifadə üçün qiymətlər müəyyənləşib. Tarif Şurasının bugün keçirilən iclasında bu barədə qərar verilib. M1 Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi Avtomobil yolunun Tağıyev qəsəbəsindən başlayaraq tikilən yeni hissəsi 129 km uzunluğundadır və gediş tarifləri ƏDV ilə birgə minik avtomobilləri və kütləsi 3,5 tona qədər olan yük avtonəqliyyat vasitələri üzrə 1 kilometr üçün 9,3 qəpik, yəni bütün yol üçün 12 manat. Kütləsi 3,5 tondan yuxarı olan yük avtonəqliyyat vasitələri və digər maşın mexanizmləri üçün 1 kilometrə görə 11,6 qəpik, yəni bütün yol üzrə təxminən 15 manat. Avtobuslar üzrə 1 kilometrə görə 7,8 qəpik, yəni bütün yol üçün 10 manat qoşqulu və yarım qoşqulu nəqliyyat vasitələri, o cümlədən 3-4 oxlu və yaxud da ki, tırların istifadəsi üçün 1 kilometrə görə 19,4, yəni bütün yol üçün 25 manat olaraq müəyyən edilib.
Belə hörmətli dəyərli izləyicilərimiz, saatın əsas xəbərlərini təqdim etdik və xəbərlərdən dərhal sonra obyektiv verilişini izləyə biləcəksiniz. Görüşmək ümidi ilə sağ olun.